Bu günləri fərqli bir yemək hazırladım. İlk dəfə idi hazırlayırdım. Çox bəyəndim. Bunu da sizinlə paylaşmaq istəyirəm. Əminəm ki, hər kəs hər gün nə bişirim deməkdən yorulub. Bu da sizə fikir olsun. İnşallah sabah siz də hazırlayıb dadına baxın. 300 qram məndə qıyma var idi. 200-300 fərq etmir. Evdə nə qədər varsa. Maşından keçirtmişəm soğanla. Kərəyağında biraz qızartdım. Üzərinə bir ədəd qırmızı biber doğramışam. Zövqə görə biber olmasa da olar. Biraz bişirdikdən sonra üzərinə bir çay qaşığı tomat pastası əlavə edib 2-3 dəqiqədə bişirib ocağın üzərindən götürürəm. Daha sonra ayrı bir tavada kartofu qızardıram. Qızğın yağda kartofun hər tərəfini qızardıram. Biraz duz vurmağı da unutmayın. Ətdə də duzunu, istiotunu vurmağı unutmayın. Kartofu yaxşıca qızartdıqdan sonra hazırladığım əti üzərinə əlavə edirəm. Əti kartofun üzərinə hər tərəfini eyni qaydada yayıram. Daha sonra 100 qram Holland pendirini süzgəcdən keçirdib üzərinə əlavə edirəm. Və üzərinə zövqə görə pomidor da qoya bilərsiniz. Qapağını bağlayıb 7-8 dəqiqə bu qaydada bişirəcəm. Artıq yeməyim hazırdır. Həqiqətən çox dadlı yemək oldu. Həm də çox asan başa gəlir. Sizlər də mütləq yoxlayın. Paylaşdım ki, sabaha sizin üçün fikir olsun. Hazırlayan hər kəsə də nuş olsun. Videomu bəyənib yorum yazmağı da unutmayın. Səhifəmə də dəstək olan hər kəsə çox təşəkkür edirəm. Hər birinizi görürəm. Yazılan yorumları, videomu bəyənən takipçilərin hər birinizə çox sağ olun deyirəm. Hələlik.